ümumi deyim ki, xaricdə təhsil aldığım müddəti nəzərə alsaq, 5 illik artıq keçdi ki, mən psixoterapiya ilə məşğulam və bu sizin İdris müəllimin də sözünə qüvvət, sizin xoşunuza gələn sözlə ifadə eləsəm, bəli, söhbət doktoruyam. İnsanlar danışaraq müalicə eləyirəm. İnsanların düşüncələri, onların duyğuları, onları necə ifadə etməsi və ya etməməsi, edə bilməməsi, bunlar bizim terapiya üçün çox önəmlidir, mühüm əhəmiyyət kəsb edir və onlardan gələn, istənilən informasiya və ya gəlməyən informasiya həmişə mənim üçün bir puzzle qurulmasını xatırladır terapiya sırasında, zamanında. İnsanlarla üzbəüz oturarkən onların anlattıqları və yaxud da anlatamadıqları, mən bunu təkrar əksini deyirəm, amma onun da bir anlamı var çünki. Sanki bir kiçik hissələrlə mənə doğru gəlir və sonunda biz bir puzzle əmələ gətiririk. Terapiyanın sonunda olmaya bilər. Həmin dəqiqənin sonunda, saatın sonunda və yaxud da bir neçə görüşmənin sonunda. Amma bu nəticədə bir puzzle qurulur orada, bir şəkil qurulur və biz həmin insanın probleminə bir yönəlişdik, bir çarə və yaxud da ən azından bir açar tapmış oluruq. İşimin sirlərindən biri də budur ki, çox sirlidir və hər biriniz üçün maraqlıdır. Orada nə baş verir? Terapiya otağında nə baş verir? Bütün insanlar üçün maraqlıdır bu, amma heç kəs sırf bu marağını təmin eləmək üçün getməz psixoterapevtin yanına. Bu gördüyünüz bizim sir dünyamızdır. Bizi idarə edəndir. Hər şeyi görən və bilən odur. Və onun sayəsində biz davranırıq, biz hiss edirik, biz danışa bilirik və s. və ilə axır. Və beynimiz hər şeyi bizdən öncə bilir. Bəzən biz deyə bilirik ki, ağlıma bir ideya gəldi, hansı ki, əslində beyin onun mükəmməl işinin nəticəsidir ki, beynin sizə sunduğu, təklif elədiyi odur və siz nəhayətində o ideyanı əldə eləyirsiniz. Və deyə bilərsiniz ki, hardan beyinə gəldi, hardan puzzle gəldi. Yaddaş mövzusuna əslində konsept yaddaş olduğu üçün durmadan yaddaş demək fikrim yoxdur. Bayaqdan da kifayət qədər o sözü eşitmişsiniz hər formada, hər yanaşma ilə. Burada insan düşüncələri, duyğuları və insan davranışı üzərinə köçürülməsi haqqında daha çox danışacağıq ki, birbaşa yaddaşımızla əlaqədardır. False memory deyə bir anlayış var. İnsanlara, hətta xaricdə terapiyalar zamanı da false memory, yəni saxta yaddaş köçürülür və həmin insan hansısa bir travmasından, hansısa bir patologiyasından xilas ola bilir. Düzdür, valideynlər çox vaxt etiraz edirlər ki, xeyr, övladıma mən razı deyiləm, siz hansısa bir saxta bir yaddaş götürəsiz, amma hansısa bir obezitədən və yaxud da posttraumatik stressdən və ya hansısa ağır bir travmadan əziyyət çəkən uşağa kiçik bir saxta yaddaşın köçürülməyi daha yaxşıdır, nəinki onun həmin problemdən uzun illər əziyyət çəkməyinə. Və bu beyin sayəsində yaddaş, beynin bir bölməsində artıq o detallara girməyəcəm. Yaddaşın aktiv olduğu bölümdə bizim yaşadığımız hər hansısa bir şey, addım attığımız hər hansısa bir yeni aləm və yaxud da ən azından gördüyümüz yeni bir insan yaddaşımızdan bir vərəq çıxarmış olur və biz ona uyğun olaraq özümüzü hiss edərik və yaxud da yeni bir düşüncəyə qapıla bilərik. Yəni, heç bir şey birinin əvəzi olmadan baş vermir. Hər bir şey sırayla və beyin sayəsində mükəmməl şəkildə qurulmuş şəkildə olur. Gördüyünüz beynin əsas funksiyaları düşünmək, hiss etmək, xatırlamaqdır. Amma biz xatırlamağı birazdan unudacağıq, onun yerinə davranış qoyacağıq. Ən vacibi birincisi gələn düşünməkdir. Nəyə görə? Dediyim kimi, düşüncədən öncə beyində proseslər yaranır. Və terapiyaya gəldiyimiz zaman ən çox əziyyət çəkdiyim bilirsiniz nədir? İnsanların düşüncələrini ifadə elə bilməməyi. Heç bir ölkə ilə müqayisə eləməyəcəm. Amma bizim ölkəmizdə çox böyük çətinliklər var bununla bağlı. Hətta bayaqdan özünüz də bəlkə də bir analiz eləsəz görərsiniz ki, burada spikerlərin dediyi hər hansısa bir söz çox xoşunuza gəldiyi zaman sadəcə gülməklə yetinmədiniz, alqışlayırdınız. Hansı ki, əslində sadəcə gülmək kifayət idi, siz reaksiya vermiş olacaqdınız. Niyə alqışı da əlavə elədiniz? Nəyə görə effektiv olsun deyə əlavə, daha səs-küylü bir şeyə ehtiyacınız oldu, daha güclü bir şey lazım idi sizə həmin moment. Terapiya zamanı da problem burada olur.
Mən soruşduğum zaman ki, məsələn, hər hansı bir şəxs, terapidə görüşdüyüm insan bir travmasından əziyyət çəkdiyini deyirsə və yaxud da hansısa bir hadisə haqqında danışırsa, o an nə hiss etdiniz deyə soruşduğum zaman nə düşündüyündən danışmağa başlayır. Ya mən soruşanda ki, siz o an ağlınızdan nə keçirdi? Nervlənmişdim, bilmirəm, tutub döymək istəyirdim filan kimi sözlər deyirlər. Bunlar davranışa girir və düşüncəyə girir. Keçirdiyi duyğuları deyə bilmir insanlarımız. Biz bir kütlə olaraq öz düşüncə və duyğularımızı ayırt edə bilmirik və ona görə də davranışa köçürüldüyü zaman müəyyən yanlışlıqlar ola bilir, səhv anlaşılmalar ola bilir. Bütün bunların üzərinə araşdırma edərkən xaricdən təzə gəlmişdim ki, artıq bir ilim demək olar ki, tamamdır geri dönməyimin və müşahidələr elədim, terapiyalarımda hər dəfə sayı artdıqca daha çox müşahidə eləmək şansı əldə edirdim. Düşüncə, duyğu, davranış üzərinə fokuslaşsaq daha yaxşı olacaq. Çünki madəm ki, mən söhbət doktoruyam, madəm ki, mən insanlara danışaraq müalicə edirəm, bu üç nüans çox vacibdir və əvvəla mənə kömək eləyəcək, ikincisi də qarşımdakı insanın bunun fərqinə vararaq öz problematik düşüncələrini və yaxud da duyğularını çözməyinə yardımcı olacaq. O klişə səslənsə də həmin insanın özünün öz psixoloq olmağına kömək eləmiş olacağam. Bu mümkündür və əslində mənim terapiyalarımda da ən vacib missiyam bundan ibarətdir. Sevmirəm bir pasiyentlə daha uzun müddət görüşməyi. Əgər effekt almağa başlayırıqsa, mənim ən sevdiyim iş odur ki, o başlayacaq öz-özünü idarə eləməyə, rasional şəkildə öz düşüncələrinin kontrolunu əlinə almağa. Və bu düşüncə, duyğu, davranış üzərinə analizlər apardığım zaman 3D ideyası gəldi alma. Ən baş hərflərini görürsünüz, hər biri D ilə başlayır, 3D əmələ gəldi. Daha sonra anladım ki, əslində bu 3D ilə sizin əvvəldən tanıdığınız 3D ilə də bir-birinə çox uyğundur. Kompüter sistemi ilə bağlı. Məsələn, 3D nədir? Hər biriniz bilirsiniz. Heykəl 2D sistemi ilə necə görünür üzdən, amma 3D-də biraz daha ətraflı görünə bilir, düzdürmü? İndi mən bir qeyri-ixtisas olaraq bundan artıq sizə deyə bilməyəcəm, o sizin bildiyiniz, əvvəldən tanıdığınız 3D-ni. Amma bu ideyayı kəşf elədiyim zaman özüm üçün anladım ki, əslində kompüter sistemini insan yaradır, amma ondan öncə axı beyin insanı yaradıb. Yəni o beyin insanı idarə etməyə başlayıb və ən başda bu sistem bizim özümüzdə var. Daha sonra köçür cansız əşyalara və yaxud da hər hansısa bir başqa sistemə. Növbəti slaydda isə mənə aid olan 3D-nin koordinatlarını onun üzərinə köçürmüş olur və görürsünüz ki, düşüncə ilə duyğu varsa, əgər davranış yoxsa bu 2D olacaq, maraqsız bir film olacaq, düzdür? Görüntü olaraq. Yəni 3D-ni görən biri üçün 2D izləmək təbii ki, sıxıcı olardı və bir şeyin çatışmadığını düşünərdik. Ona görə də davranışa doğru köçürüldüyü zaman artıq sistem tamamlanır. Mükəmməl bir, ideal bir sistem formalaşmış olur. Və bu ümumi izahını verərsək əgər, düşüncə duyğuları yaradır. Duyğu da davranış üzərində özünü göstərməyə başlayır. Daha sonra nə olur? Yenidən bu sistem gəlir. Düşüncələr hisslərimizi yaradır. Məsələn, həmişə istifadə elədiyim bir misaldır, amma sizin üçün yeni olacaq deyə yenidən mən bu misalı çəkəcəm. Yolda getdiyiniz zaman biri çiyninizə möhkəm dəyib keçir. Həmin moment ağlınıza hansı düşüncə gələ bilər? Ən bəsit ehtimal, necə bilərəkdən elədi, məsələn, hörmətsiz adamdır və bu düşüncəyə görə özünüzü necə hiss edəcəksiniz? Gərgin, əsəbi, təhqir olunmuş kimi, istifadə olunmuş kimi, yəni ən negativ duyğular. Və o davranışınızın üzərinə köçəcək. Siz ya sərt addımlarla yeriməyə başlayacaqsınız, ya dönüb ona söyləyəcəksiniz və yaxud da qışqırmağa başlayacaqsınız, etirazınızı bildirəcəksiniz. Və daha sonra növbəti dəfə yenə eyni hadisə baş verdiyi zaman siz avtomatik eyni reaksiya verməyə başlayacaqsınız. Yaddaşınıza köçürülmüş olacaq artıq sizin o an yaşadığımız duyğular və daha sonra möhkəmlənməyə başlayır və bu sistemin içərisində insan fırlana qalır. Amma həmin moment başqa bir versiya olsa, tutaq ki, ağlınıza gəlsə ki, yazıq necə dərddir də, heç qabağında mənim boyda adamı görüm. Eyni şeyi mən demirəm, hərçənd ki, 1.55 boyumdan indi hündür adamlar deyəcək bunu ki, mənim boyda adamı görmədi, gör necə fikirlidir, kim bilir nə dərdi var idi. Və həmin insan haqqında bir yazıqlıq, məyusluq duyğusuna qapılacaqsınız və təbii ki, davranışınızda ya
uzaqbaşı bir küçük əmrah qaşlarıyla arxaya dönüb baxacaqsınız, yolunuza davam eləyəcəksiniz. Yəni çox soyuqqanlı bir reaksiya vermiş olacaqsınız. Davranışın üzərinə yüngül bir şey köçmüş olacaq, reaksiya köçmüş olacaq. Ümumi gördüyünüz kimi mən əvvəlcə gəldiyim zaman ölkəyə başladım bunların üzərinə araşdırmağa, baxmağa ki, yəni insanlarımıza nə çatışmır, nəyə görə, yəni o deyə bilmirlər, öz düşüncələrini ifadə edə bilmirlər və yaxud da duyğularını çox qısıtlı şəkildə, məhdud şəkildə ifadə edirlər. Və təbii ki, davranışlarının üzərinə köçdüyü zaman da bu çatmır, qarşıdakını anlaya bilmirik. Mübahisələr olduğu zaman bizim eşitdiyimiz nə olur? Ancaq reaksiyalar olur və təbii ki, qarşı tərəf də bir-birini anlamamağa başlayır və orta yola gələ bilmirlər. Bunun səbəbi də düşüncələrin deyilməməyidir, insanların birbaşa davranışla danışmağıdır. Düşüncələrimizin fərqinə vardığımız zaman, onların üzərinə getdiyimiz zaman, daha dərininə getdiyimiz zaman ki, bunu hamımız eləyə bilər. Bunu eləmək üçün bir psixoloq, psixoterapevt olmaq gərəkmir. Bunu eləmək üçün insan sadəcə bir sakit durub öz-özündən soruşmalıdır. Mən hal-hazırda nəyə görə belə düşünürəm? Çünki düşüncələr bəzən bizi aldadır, onlar ideal deyil. Düşüncələr daima özündən sonra dəvətsiz qonaq kimi ortaya çıxan düşüncələrlə mübarizə aparmağa başlayır. Amma çox vaxt beynimizin bizlə oynadığı bir oyun var. Biz birinci başlayırıq, ikinci false memory-ni və yaxud da ortaya çıxan bizim dəvət etmədiyimiz düşüncə ilə mübarizə aparmağa, onun üstündə fokuslaşmağa və insan yanılmış olur. Nəyə görə bir barda öz dostunuzla içki içdiyiniz zaman onun sizə qarşı dönüb də söyüşlü danışmağı və yaxud da təkrarımız dediyi bəzi sözlər sizə toxunmur. Amma səhəri gün işə getdiyiniz zaman, yolda söhbət elədiyiniz zaman eyni sözləri istifadə eləsə toxunur. Çünki həmin moment bilirsiniz ki, o içkilidir. İçkili insandan necə davranılmaq lazım olduğunu ağlınıza gətirirsiniz. Çünki yaddaşınızda belə bir keçmiş təcrübəniz olub sizin. Amma bu eyni şeyi yolda yerediyin zaman da situasiya dəyişir. Bəs beyin eyni beyindir. Adam həmin adamdır, dedikləri eyni sözlərdir. Verdiyimiz reaksiya niyə dəyişir? Biz nəyə görə bayaq sakit reaksiya verirdik, amma indi gərginik, indi daha özümüzü alçaldılmış hiss eləyirik və bu da bizim əzgin olmağımıza və gərgin olmağımıza, pasiv-agresiv reaksiyalar verməyimizə səbəb olur. Ümumi olaraq insanlar, yaxşı olar ki, sizlər düşüncələrinizi bir xatırlayasınız, onlara bir zaman tanıyasınız, bir fikirləşəsiniz. Duyğulara yer verməzdən öncə düşüncələrinizlə bağlı fikirləşməyə başlayasınız. Yəni, düşüncənizi fikirləşin. Taftologiya olmasın deyə düşüncələrinizi düşünün demirəm. Həqiqətən də fikirləşin onlar haqqında. Onlara zaman verin. Bu zaman düşüncə başlayır ağla gəlməyə. Məsələn, hal-hazırda tutaq ki, mənim ağlıma gəlir ki, İdris bəy orada dayanıb, deməli, mənim tamamladığımı hiss eləyir artıq söhbətimi və yavaş-yavaş mən də bitirməyə doğru gedirəm. Əgər ağlıma gəlsə ki, məni tələsdirir oraya gəlməklə və mən başlasam gərinməyə, özümü narahat hiss eləməyə, sözlərim də yarımçıq olacaq. Deməli, biz nə etməliyik? Düşüncələrimiz üzərinə biraz daha dayanıb, onları analiz eləməyə çalışmalıyıq, davranışa köçürmədən öncə. Bayaq gördüyünüz dairəvi izahatda da görmüşdünüz, daha doğrusu. Düşüncə duyğuları yaradır. Duyğular da davranış üzərinə köçür. Bunlar heç vaxt yer dəyişmir. Bunlar daima bir-birini izləyir. Və biz heç vaxt düşüncələrimizi kontrol edə bilmərik. Duyğularımızı da kontrol edə bilmərik. Amma biz həmişə nə edəcəyimizi kontrol edə bilirik. Ona görə də çalışın, düşünün və düşüncə haqqında düşünün. Təşəkkür edirəm.